Salam. Dərdən Regional Mədəniyyət İdarəsinin Mingəçevir şəhər Şəhid Fəxrəddin Qasımov adına Uşaq İnsanət Məktəbinin xoreografiya bölməsinin müəllimi Mələk Tağıyeva. Uşaqlar, sizi salamlayıram. Bildiyiniz kimi müəyyən səbəblərdən biz də dərslərimizə ara vermişik və evdən onlayn vasitəsilə sizlərlə dərslərimizi bu şəkildə öyrənməyə davam edirik. Mən indi sizə 5-ci siniflərlə öyrəndiyiniz bir rəqsin, yarımçı qalmış bir rəqsin solistə aid olan hissəsini sizə göstərəcəm. Xahiş edirəm videonu diqqətlə izləyin və hərəkətləri solistə aid olan hissəni buradan öyrənin.